Son günler Kürdəmir rayonunda da məktəblər arasında qızılca xəstəliyinə yoluxma qeydə alınıb. Vəziyyətlə əlaqədar olaraq bir neçə məktəbin şagirdləri xəstəxana və ev şəraitində müalicə alırlar. Kürdəmir rayon 2 saylı tam orta məktəbinin 6 nəfər şagirdi, Kürdəmir rayon Pirli kənd orta məktəbinin 1 nəfər şagirdi, Göyçay rayon Alpot kənd orta məktəbinin 2 nəfər şagirdi olmaqla müxtəlif tarixlərdə Kürdəmir rayon Mərkəzi Xəstəxanasına müraciət edilir. Onlardan 5-i qız, 4-ü oğlan olub, pasiyentlərə hazırda zəruri tibbi xidmət göstərilir, stasionar şəraitdə müalicələr davam etdirilir, vəziyyəti stabil olaraq qiymətləndirilir. Hazırda dərslərimiz davam edir, davamiyyət yerindədir. Qızılca xəstəliyi ilə bağlı məktəb üzrə 6-7 şagirddə aşkar edilmişdir. Həmin şagirdlər Mərkəzi Xəstəxana tərəfindən qeydiyyata alınmış, Kürdəmir rayon təhsil sektorunda da məlumat verilmişdir. Məktəbdə müəllimlərə də, sinif rəhbərlərə də tapşırıq verilib. Hər hansı bir temperatur yüksək olarsa, şagirdin həmin anda Mərkəzi Xəstəxanaya məlumat verilir və yoxlama aparılır. Mərkəzi Aran Regional Təhsil İdarəsindən isə bildirildi ki, hazırda kəskin yoluxma faktı qeydə alınmadığından həmin ümumi təhsil müəssisələrinin bağlanması ilə bağlı qərar qəbul edilməyib.